Düzgün qidalanma, sağlam həyat tərzi, hər şey buradan başlayır. Xroniki böyrək çatışmazlığından əziyyət çəkənlərin sayı ilbəil artır. Bəs bu problem zamanı nələrə diqqət olunmalı? Bu dəfəki verilişimizdə böyrək çatışmazlığından əziyyət çəkən xəstələrin qidalanmasından, qidalanmada nələr istifadə etmək olar, nələr olmaz, bunlar haqqında danışacaq. Sağlamlıq zamanında qoyulmuş diaqnoza peşəkarlıqla yanaşmadır. Siz də vaxtında Mahmudov Böyrək Mərkəzinə müraciət edin ki, dializə ehtiyac qalmasın. Gözünüz ölkənin ən çox izlənən sağlamlıq proqramı Yaşamaq Gözəldir olsun.